Salam, değerli həmvətənlər, mən siyasi bloger Elnur Əliyev. Bu günləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev deyir ki, neftdən gələn gəlirdən Azərbaycan əhalisi arasında ədalətli şəkildə bölüşdürürəm. Mən demək istəyirəm ki, yəni bu bir yalan böhtandır. Yəni bu Azərbaycan xalqı üçün yalandan bir şərdir. Bir dövlət başçısının bu qədər yalan danışmağı həqiqətən də gözlənilməz bir şeydir. Bizim dövlət başçımız günü bu günləri əgər belə bir yalan danışırsa kamera qarşısında, yəni bunun böyründəki məmurlar onda yalançı üzrə birinci yer çıxar. Bir video göstərmək istəyirəm sizə. İnsanların Azərbaycan prezidentinə qarşı olan reaksiyası. Baxaq. Memnun değilim. Ne yukarıda oturanlardan memnun değilim. Bunu da kesmeyin. Rüşvet verin. Çünkü halkımızın çok eziyet çektiklerini görem. Öyle özüm de mesela. Elektrik, gaz hamısı bizde. Hep bizde. Ama yani maaşımız artık onları da hiçbirinden ödeyebilmirik yani maaşı. O maaşla kiralarda oturan mesela 500'dü. 500'den aşağı kira yoktur. Aldığım maaş 350-400 lira. Yani memnun değilim. Təvəqqəmə aladın, almırlar. Yaşadın, aşağı salmaq aladın, salmırlar. Əgər düzgün görünsə, net gəlir, düzgün görünsə, nə idi ki, bu yaşda da onların, məsələn, 65 yaş eləmə, ya qadınların 62 yaş eləmə, nə dərəcə düzgün görünür ki, bu insanlara bunu eləmə. Sələmlə, yəqin ki, bərabər görüşdürülmür. Bir, çox axtarmıyor. Bir soruşun, bir eşkəsin. Cəmaatın yararı yeri. Pensiya artırılır da, bu da avqust ayının deyili. Gelir aprelə çıxacaq, amma qiymətlər üst üstə qalxır. Harada bölüşür olur qiyməti cəmaata. Bu insanlar İlham Əliyev səndən niyə narazıdır? Çünki bu insanlar səni seçməyib. Səni seçən sənin ətrafında olan ailə üzvlərin bir də sənin özün olmasan. Bu xalq səni seçməyib. Əgər günü bu günləri xalq səni seçsəydi, sən günü bu günləri xalqın arasında olub, xalqın fikirlərinə dəyər verib, xalqın fikirlərini eşidərdin, duyardın. Ona görə də bu xalq səni seçməyib. Bir Azərbaycan övladı, Azərbaycan vətəndaşı olaraq mən bunu demək istəyirəm ki, biz səni prezident olaraq istəmirik. Özün öz istefa ver.